Salam, her vaxtınız xeyir olsun. Mən Sərvər Rəşidov. Bu videomuzda həqiqət ədədlər mövzusunun 4-cü alt başlığı ədəd orta həqiqət ədədlərin müqayisəsinə aid test tapşırıqlarını işləyəcəyik. Birinci sual. 2 ədədin ədəd ortası 12,1-dir. Bunlardan biri 12,1 olarsa digərini tapın. Çox asan sual olmasına baxmayaraq, yəni bunun həllini göstərirəm. Məqsəd zaten sualın həllini göstərməkdir. Ədədlərdən biri 12,1-dir. Digəri isə x-dir. Ədəd orta onların cəminin saniyə nisbətidir. Burada 2 dənə ədədi deyə cəmləyib 2-yə bölürəm. Bərabərdir onların ədəd ortası neçədir? 12,1-ə. Çarpaz vuranda 12,1 topla x bərabərdir. 2 vurulur 12,1-ə. Eləyir 24,2. X bərabərdir. 24,2-dən çıxıram nəyi? 12,1-ə. Cavab yenə də eləyir 12,1. İkinci sualımız, 2 ədədin ədəd ortası 23,25-dir. Bunlardan biri 23,25-dir. Yenə də biri x-dir, digəri 23,22-dir. Cəmləyib 2-yə böləcəm, yəni sayına böləcəm. Bərabərdir 23,22-yə ədədi ortası. Çarpaz vurduqda x topla 23,22 bərabər 2 vurulacaq bura. 46,44 olacaqdır. X tapmaq üçün də 46,44-dən çıxacağım 23,22-ni. Cavab yenə də olacaq 23,22 D variantı. Üçüncü sualımız x mənfi ədəddir. Bunları müqayisə edəcəyik. İlə yaxşı olar ki, x-in yerinə mənfi 1 qoyub müqayisə edə bilərik. X-in yerinə mənfi 1 qoysaq, A bərabərdir mənfi 1 bölünsün 14, B bərabərdir mənfi 1 bölünsün 15, C mənfi 1 bölünsün 16'dır. Mənfiyə fikir vermədən müqayisə edib, mənfi ədədlərin müqayisəsini belə edirik həmişə. Mənfiyə fikir vermədən müqayisə edib, sonra işarəni dəyişirik. Əgər mənfi olmasaydı, əgər bunların qarşısında mənfi olmasaydı, qayda budur ki, 5-ci sinifdən surətləri bərabər olan kəsrlərdən məxrəci kiçik olan böyükdür. Məxrəci kiçik olan hansıdır? A bəndi. Yəni A ən böyükdür, sonra B-dən, B-də ən böyükdür, C-dən. Surətlərə bərabər olan kəsrlərdən məxrəci kiçik olan daha böyükdür. Amma bunların hamısının qabağında mənfi işarəsi var deyə bu tapdığım bərabərsinin işarəsini dəyişəcəm. Yəni C kiçik işarəsi yox, böyükdür B-dən, B-də böyükdür A-dan. Yəni bu daha doğrudur. Mənfi ədədlərin müqayisəsini demək ne edirik? Mənfi kimi yox, müsbət kimi müqayisə edib işarəni dəyişirik. C böyükdür B böyükdür A və yaxud da C böyükdür B böyükdür A. Belə də başa düşə bilər. A kiçikdir B kiçikdir C. Yəni B variantı. Yenə x mənfi ədəddir. X-in yerinə mənfi 1 qoyub müqayisə edirik. A bərabərdir mənfi 1 bölünsün 12. B bərabərdir mənfi 1 bölünsün 13. C bərabərdir mənfi 1 bölünsün 14. Əgər mənfi olmasaydı, müsbət kimi müqayisə eləsəydik, surətlərə bərabər olan kəsrlərdən məxrəci kiçik olan daha böyük idi. Yəni A böyük idi B-dən, B böyük idi C-dən. Əgər müsbət kimi müqayisə eləsəydik. Amma hamısının qabağında mənfi var deyə biz işarənin tərsinə dəyişməliyik. Yəni A böyük, kiçikdir işarəsi yox, böyükdür B-dən. Bu C olmalıdır, eləmi? Bu C olmalıdır. Deməli, C böyükdür B-dən, yuxarıdakı işarənin əksinə dəyişirəm. Böyükdür A-dan. Bu, mənfi kəsrlərin müqayisəsidir. Yuxarıda mənfi olmasaydı, müsbət müqayisədir bu. Amma doğru cavab bu çərçivədəkidir. C böyükdür B böyükdür A-dan və yaxud da C böyükdür B-dən, o da böyükdür A-dan. Bunlar eyni şeydir. C böyükdür B böyükdür A-dan, yəni B variantı. Mənfiləri silib müqayisə edirsiniz, sonra əksinə dəyişirsiniz. Ədədlərdən hansıların ədəd ortası 10-dur? Ədədlərin ədəd ortası cəmləyib onların sayına böləcəyik. Yəni, variantlardan hansıları cəmləyib 3-ə böldükdə cavab 10 olunur. Cəmləyib 3-ə böldükdə cavab 10 alınırsa, onda onların cəmi 30 eləməlidir. Elə A bəndə 30 eləyə bilməz, B bəndə 30 eləyə bilməz, çox böyükdür. Deməli, 16, 10, 26 elə Y bəndə eləyəcəkdir. 16,3 topla 10,4 topla 3,3 16 ilə 10 eləyəcək 26,7 bu da 3
29 tam onda 7, bu da 3 tam onda 30 eləyəcək. Bunların cəmi 30 eləyəcək, 3-ə də bölündə 10 qalacaqdır. Cavab E variantı. Bu cəmdə 30-dan balaca eləyir. Fikir versəniz. Daha da 30-dan böyük eləyir. Bu cəmdə zaten 30-dan böyük eləyir. Belə yəni variantlarını da yoxlamaq olar. Bir-bir cəmi də yoxlamaq olar. Hansıların ədəd ortası 10-dur. Yəni cəmi 30 eləməlidir. Yəni A plus B plus C ədədinin ədəd ortası 3-ə bölməndə 10 eləyirsə, onda çarpaz bölükdə həmin ədədlərin cəmi də 30 eləməlidir. Deməli, cəm 30 eləməsi üçün bu C bəndi 30-dan böyük eləyir. D bəndi 30-dan böyük eləyir. Bu da 30-dan böyük eləyir. Bu da 30-dan böyük eləyir. Qaldı o zaman A variantı. Yoxlayaq. 15 tam onda 2 topla 12 tam onda 6 topla 2 tam onda 2. Bu eləyər 27 tam onda 8, bu da 2 tam onda 2-dir. O bəli 30 eləyəcək, o da 3-ə bölündə 10 qalacaqdır. Artma sırasını göstərin. Artma, yəni ən kiçikdən ən böyüyə doğru. Bunların içində ən kiçiyə baxaq. Əvvəla verilən ədədləri təzədən onluq kəsə çevirərək müqayisə edəcəm. Mənfi 3 verilibdir birinci, sonra 0 verilibdir. Mənfi 7-nin 2-yə böləndə 3 tam onda 5. Sonra verilibdir mənfi 3 tam 5, 5, yəni elə gedir də sonsuza doğru. Dövrdə 5-dir çünki. Bu da 2 tam onda 6-dır. Artma sırası, yəni ən kiçik tapalıq birinci. Mənfi də dərdə demiş ki, tərsini olur da, elə mi? Yəni mənfi 3 tam 50 min böyük olar, mənfi 3 tam 55 min böyük olar. Sıfırdan daha uzaq olan daha kiçikdir. Yəni mənfi 3 tam 55 daha kiçikdir. Mənfi 3 tam 55 ən kiçiyi budur. Ondan sonra mənfi 3 tam 15-dir. Sonra gələcək mənfi 3. Sonra gələcək 0. Ən sonunda 2 tam 16. Çünki artma sırası. Mənfi 3 tam 55 nə demək idi? Mənfi 3 tam dövrdə 7 demək idi. Daha doğrusu dövrdə 5 demək idi. Bu da mənfi 7 bölü 2 demək idi. Mənfi 3, 0, 2 tam 16. Buna uyğun cavab var mı? Mənfi 7 bölü 2, mənfi 3, 0, bəli, B variantı var. Yenə müqayisədir. Bu dəfə yenə də artma sırasını soruşur. Deməli, ən kiçiyimiz mənfi 4 tam dövrdə 5 olacaq. Çünki normalda mənfi kimi olmasa, bunlar əgər müsbət olsa, 4 tam dövrdə 5, 4 tam onda 5-dən böyükdür. Amma mənfilərdə tərsinə olur, düzdürmü? Mənfilərdə kiçik olur. O zaman ən kiçiyimiz mənfi 4 tam dövrdə 5-dir. Bundan sonra nə gəlir? Mənfi 9 bölü 2, yəni 4 tam onda 5 deməkdir o. Sonra mənfi 4 gəlir. Sonra 0 gəlir. Sonra da 4 tam onda 4 gəlir. Mənfi 4 tam dövrdə 5 ilə başlayan variantımız elə sadəcə D variantıdır. Artma sırası, yəni ən kiçikdən ən böyüyə doğru. Azalma sırasında isə ən böyükdən başlayacaq. Bunların içində ən böyüyü 2 tam onda 6-dır. Sonra 0-dır. 0-dan sonra növbəti böyük mənfi 2-dir. Sonra mənfi 2 tam onda 5-dir. Yəni mənfi 5 bölünsün 2 deməkdir o. Mənfi 5 bölünsün 2-dir. Yəni azalmasa bunun üçün ən kiçiyi də mənfi 2 tam dövrdə 5-dir. Çünki normalda bu mənfi 2 müqayisə eləsək, yox müsbət 2 müqayisə eləsək, 2 tam dövrdə 5, 2 tam onda 5-dən böyükdür. Amma qabaqlarda mənfi var deyə daha da kiçikdir. Ona görə ən axırda o gəlməlidir. 2 tam onda 6, 0 mənfi 2 variantlara baxırıq. Bu variant uyğun gələn C variantıdır. Yenə azalma sırası. Ən böyükdən başlayırıq. Variantlarda ən böyük müsbət 5 tam dövrdə 2-dir. Müsbətdir çünki 5 tam dövrdə 2 ən böyükdür. Ondan sonraki böyük gəlir 5 tam onda 2. Niyə? Çünki bu 5 tam 2, 2, 2 gedir sonsuza qədər. Bu isə 5 tam 20 deməkdir. Sanki 5 tam 22, 5 tam 20. Yəni o daha böyükdür də. 5 tam dövrdə 2 böyükdür. Sonra gəlir deməli azalma sırası ən böyük baxışmalı. Ən böyük sonra 0 gəlir. 0-dan sonra növbəti böyük mənfi 6-dır. Ən kiçikdə mənfi 23 bölündə mənfi 6 tam 3-də 2 düşür deyə. Bu ən kiçikdir. Mənfi 6-dan daha kiçik düşür. Mənfi 5 tam dövrdə 2.
5,2 0 mənfi 6 y variantı uyğun gəlir. 11-ci sual. ABC rasional ədədlərdir. Burada bərabərsizliyə aid əslində sualdır bu. Bilmirəm bunu niyə salıblar bura. Bərabərsizlikdə işarələr eynidirsə alt alta toplamaq olar. Örnek veririm sizə. X böyükdür 2-dən, kiçikdir 6-dan. Özümdən bir örnek verirəm. Böyükdür 3-dən, kiçikdir tutaq ki 9-dan. Bunlar eyni işarəlidirsə, yəni kiçikdir işarəsidirsə, alt alta toplamaq olar. Yəni 2 topla 3, x topla y, 6 topla 9. Yəni dəyək ki 15. Aydın oldu. Eyni işarəli bərabərsizlikdə tərə-tərə toplamaq və vurmaq olar. Əgər vurası olsanız, x sıfır, y böyük olacaq. 2 vur 3, 6. 6 vur 9, 54. Aydındır. Bunlardan ikisinin işarəsi eynidir. Üçüncünün işarəsi isə fərqlidir. Baxın, A kiçikdir 2-də 1, kiçikdir işarəsidir. B kiçikdir, mənfi 3-də 1, yenə kiçikdir işarəsidir. Bu da isə böyükdir işarəsidir. O zaman bunun hər tərəfini mənfiyə vuraq ki, kiçikdir işarəsi olsun. Mənfi C, böyükdir işarəsi, işarə dəyişdi. Çünki bərabərsizliyin qaydasına görə mənfiyə vuranda işarə dəyişəcəkdir. Kiçikdir mənfi 4-də 1-də. Bütün işarələr kiçikdir işarəsi oldu mu? Eyni işarəlidirsə tərəf-tərəfə toplamaq olar. Bunlar alt alta toplayırsınız. Yəni A topla B topla mənfisi ilə çıxıcı deməkdir də. Kiçikdir işarəsi olduğu kimi qalır. 2-də 1 topla mənfi 3-də 1, yəni çıx 3-də 1 topla mənfi 4-də 1, yəni çıx 4-də 1 deməkdir. Zaten bizdən soruşduq ifadə alındı. A plus B minus C kiçikdir. Ortaq məxrəc hamısını gətirsək 12-dir ortaq məxrəc. Deməli olacaq 6 çıx 4 çıx 3, yəni mənfi 1 olacaqdır. Mənfi 12-də 1. A plus B çıxsa kiçikdir mənfi 12-də 1. Yəni D variantı. Özünüz də bunu hesablaya bilərsiniz ki, cavab mənfi 12-də 1 alınır. İşarələrin təyininə aid sual. Bu tip suallarda cüt dərəcəlidən başlayırıq. Çünki cüt dərəcəli ifadənin istənilən qiymətində müsbət qiymət alır. B kvadratı. B-nin işarəsini bilmirik. Amma B kvadratı həmişə müsbətdir. Başa düşə bildik mi? B-nin istənilən qiymətində B kvadratı müsbətdir. A-nı müsbətə vuranda sıfırdan böyük alınıbsa, demək A necə ədəddir? Demək A müsbət ədəddir. Buradan A-nın işarəsini tapırıq. B-ni yox. Aydındır. Zaten B kvadratı müsbət həmişə. B-ni bilmirik. Növbəti dəfə A-nı tapdıqsa, gəlin ikinci həddə baxın. A-nı artıq bilirik də. A müsbət ədəddir. Müsbəti C kubuna vuranda sıfırdan kiçik alınıbsa, demək C mənfi ədəddir ki, mənfi ədədin kubu da mənfi ədəddir, sıfırdan kiçik olub hasili. Buradan C-ni tapdıq, C-nin mənfi ədədi olduğunu bildik. Aydın oldu mu? Müsbəti mənfiyə vuranda sıfırdan kiçik olar da, C müsbət ola bilməcək. A müsbətdir, C mənfidir, B necə bir ədəddir ki, vuranda sıfırdan böyük eləsin, yəni müsbət alınsın. Əlbəttə, B mənfi ədəddir ki, vuranda bu mənfini aparsın, müsbət eləsin. Demək ki, B mənfi ədəddir. Diqqət olun burada, işarənin ardıcılıqla istəyir. A, B, C. Yəni, birinci A, ikinci B, üçüncü C. Müsbət, mənfi, mənfi. Müsbət, mənfi, mənfi, C variantı. Ardıcılığa fikir vermək lazım. 13-cü sualımız A bərabərdir modul A. Nə deməkdir? Bunu necə baxırıq? Hansı ədəd öz moduluna bərabərdir? Bütün müsbət ədədlər və sıfır daxil. Yəni, A böyükdür, bərabərdir sıfır. Yəni, sıfır daxil və sıfırdan böyük bütün ədədlərin modulu özünə bərabərdir. Yəni, modul 7 ilə 7-yə bərabərdir. Modul 15 ilə 15-ə bərabərdir. Aydın oldu mu? Yəni, sıfırın da modulu özünə bərabərdir. Bütün müsbət ədədlərin modulu özünə bərabərdir. Bu bərabərdən çıxır ki, A böyükdür bərabərdir sıfır. Sıfır və sıfırdan böyük ədəddir. B kiçikdir modul B. Bu nə deməkdir bəs? Ədəd öz modulundan kiçikdir. Sizcə hansı ədədlər öz modulundan kiçikdir? Əlbəttə, mənfi ədədlər. Nümunə göstərim sizə. Mənfi 5 kiçikdir modulda mənfi 5-dən. Niyə kiçikdir? Elə şey olur. Olur, baxın. Mənfi 5 kiçikdir modulda mənfi 5-dən nə çıxır? 5-dən çıxır. Mənfi 5 5-dən kiçikdir. Mənfi 2 kiçikdir modulda mənfi 2-dən. Doğrudan mı? Mənfi 2 kiçikdir modulda mənfi 2-dən 2 çıxır. Demək doğrudur. Demək bunu ödəyir. Yalnız mənfi ədədir. Heç 0 ödəmir. 0 öz modulundan kiçik yox, bərabərdir. Demək burada ancaq mənfi ədədlər alınır. B istənilən mənfi ədəddir ki, öz modulundan kiçikdir. Gəldik deyir, hansı doğrudur? Bunların hansı birə bərabərdə söhbət edə bilmərik. Bu B mənfi ədəd deməkdir. A müsbət ədəd deməkdir. Düzdürmü? Bunların hansı sıfırdan böyükdür? Biri mənfi, bir müsbət sıfırdan böyük ola bilməz axı.
Bunların hasılı sıfırla birin arasında olabilmez. Zaten bunların hasılı menfi eləməlidir. Bu müsbətə demək deməkdir. Bu mənfi də deməkdir. Bunların hasılı mənfi olar deməkdir. Eləmi? Birin də böyük ola bilməz. Demək B variantı. Sıfırdan böyük bərabər olmaq nə deməkdir? Müsbət olmaq deməkdir. Sıfırdan kiçik olmaq nə deməkdir? Mənfi də deməkdir. Bunlar bir-birinə vuranda nə eləyər? Müsbəti mənfiyə vuranda mənfi eləyər. A'da sıfıra bərabərlik var deyə, burada da sıfıra bərabərlik olmalıdır. Yəni B variantı A, B kiçikdir bərabər sıfır. Yəni onların hasili mənfədətdir. Sıfır da ola bilər deməkdir. 14 nömrəli sual yenə işarələrin təyinə aid sualdır. Cüt dərəcəlidən başlayırıq. C üstü 4. C üstü 4. C-nin istənilən qiymətində müsbətdir. Müsbəti nəyə vuranda? Sıfırdan kiçik alınar. Əlbəttə mənfiyə. Buradan A-nı tapdıq ki, A mənfədətdir. C-nin nə olduğunu bilmirik. Amma üstü 4-dür deyə həmişə müsbətdir. Buradan A-nı tapırıq. C-nin yox. Diqqətli olaq. A artıq bilirik mənfədətdir. Mənfədədin üstü 5-dirsə yenə mənfədətdir. Mənfədədin qüvvəti təkdirsə yenə mənfədətdir, deyilmi? Demək A üstü 5 də mənfədətdir. Mənfini nəyə vuranda 0-dan böyük eləyəcək? Yəni mənfiyə vuranda 0-dan böyük eləyir. Demək B də mənfədətdir. İkinci yazılışdan B-ni tapdıq. Artıq B-ni bilirik. B mənfədətdir. Mənfədədin qüvvəti 8-dir. Demək bu müsbət ədəddir. Aydın oldu mu? B mənfidir, amma qüvvət 8-dən müsbət ədəddir. Müsbəti nəyə vuranda sıfırdan böyük eləyəcəkdir, yəni müsbət eləyəcəkdir, müsbətə vuranda. Demək C müsbət ədəddir. Mənfi, mənfi, müsbət. A, B, C ardıcıllıqla, yəni C variantı. 15-ci sual. Deməli, A, B kvadratı sıfırdan kiçikdir. B vırılsın C isə sıfırdan kiçikdir. A, B kvadratı böyükdür. A, B-dən hansı doğrudur? Bunun birinci sualı budur. AB kvadratı mənfədətdir. Düzdür. Bu mənfə AB-ni sağ tərəfə keçəndə AB kvadratı böyükdür. AB alınır. Düzdür mü? Biz A'nın işarəsini bilmirik deyə hər tərəfdən A'ları silə bilmərik. AB kvadratı böyükdür. AB. Bunu sağ tərəfdən necə oxuyuruq? AB kiçikdir AB kvadratından. Yəni bu yazılışla bu yazılış eyni şeydir də. Baxın AB kiçikdir. Nəyden? A, B kvadratından. Aydın oldu. Bunlar eyni şeydir. A, B kvadratı özü necə dəddir? A, B kvadratı mənfədətdir. Düzdür. A, B kvadratı sıfırdan kiçikdir. A, B də A, B kvadratından kiçikdirsə, yəni bu özü mənfədətdir axı. A, B kiçikdirsə mənfədətdən bu mənfədətdir axı. A, B özü də mənfədət deməkdir də. A, B mənfədətdən kiçikdirsə demək AB özü mənfədətdir. Bundan sonra səhəl oldu. B vırılsın C isə kiçikdir sıfırdan. O bizə verilən köçüldüm bura. Başlayaq indi həllə. B kvadratı B-nin istənilən qiymətində necə dəddir? B kvadratı B-nin istənilən qiymətində müsbət ədəddir. Bəs müsbəti nəyə vuranda kiçikdir sıfır olar? Mənfiyə vuranda. A-nın mənfi olduğunu tapdıq. A mənfidirsə mənfidirsə, mənfinin nəyə vuranda? Sıfırdan kiçik olar. Müsbətə vuranda. Demək, B müsbət ədəddir. B müsbətdir. Müsbəti nəyə vuranda? Sıfırdan kiçik olar. Mənfiyə vuranda. Demək, C-də mənfiymiş. Mənfi, müsbət, mənfi. İndi baxırıq variantlara. Bizə deyək ki, hansı doğrudur? A variantında bunların üçün hasilindən gedir. Bunların üçün də hasilini müsbət eləyəcək. Amma A variantında mənfi göstəribdir. Səhvdir. Sonra A da mənfi deyir, C də mənfidir. Bunların hasılı müsbət edir. B variantında mənfi göstəribdir. Bu da səhvdir. Y variantını sadələşdirin. C-ni sağ tərəfə keçirdin. B böyükdür, C deməkdir. Elə mi? B müsbətdir mi? Müsbətdir. C necə dəddir? Mənfədətdir. Müsbətdir, mənfədətdən böyükdür də. Demək, Y variantı doğru variantdır. C variantına baxın. B kiçikdir A deməkdir. Bu A-nı sağ tərəfə keçəndə B kiçikdir A-dan B müsbət ədəddir. C A mənfədətdir. Müsbət ədəd mənfədən kiçik ola bilməz axı. Bu da səhvdir. B ilə C-nin cəmi sıfırdan böyükdür. Biz onu hər zaman doğrudur deyə bilmərik. Doğru da ola bilər, yanlış da ola bilər. Bu bir digərindən böyük olmasına baxır. B müsbətdir, C mənfidirsə bunların cəmi haqqında fikir söyləmək olmaz. Hər zaman doğru olan Y variantıdır. Bu birinci sualdır. Bunun ikinci üsulu da var. İkinci üsul.
əsas məsələ zaten bu ikinci ifadəni sadələşdirməkdə də düzdür mü? AB kvadratı çıx AB böyükdür sıfırdan. Birinci ifadədə nə veribdir? AB kvadratı kiçikdir sıfır veribdir. Düzdür. B kvadrat. Həmişə necə dədir? Müsbət ədəddir. B-nin istənilən qiymətində. Müsbəti nəyə vuranda sıfırdan kiçik alınır? Mənfiyə vuranda. Demək, A-nın mənfi olduğunu bildik. A mənfi ədəddir. Unutmayaq. AB kvadratı böyükdür AB-dən. A mənfi ədəddirsə, bərabərliyin sağ və solunu mənfi ədəddə bölündə nə olur? İşarə dəyişir. Hər tərəf A-ya bölündə işarə dəyişir. B kvadratı böyük yox, kiçikdir B olur. Çünki A mənfi ədəddir. Hər tərəfi mənfi ədəddə bölündə işarə dəyişməlidir. Artıq A-nın işarəsini bilirik. Düzdür. B kvadratı kiçikdir B bərabərsini həll edə bilərsiniz və ya da düşünə bilərsiniz ki, hansı ədəd kvadratı özündən kiçikdir? 0 ilə 1 arasında olan ədədlər. B 0 ilə 1 arasında olan ədəddir. Ancaq bu arada olan ədədlərin kvadratı özündən kiçikdir. Məsəl üçün 2-də 1. 2-dən kvadrat 4-də 1, 4-də 1 kiçikdir 2-də 1-dən. Aydın oldu. Buradan A-nın mənfi, B-nin müsbət olduğu tapıldı. B-nin müsbət olduğu tapıldısa, gətirib yerinə qoyanda 3-cüdə, 3-cü B-si kiçikdir 0 idi də. B vurulsun C kiçikdir 0-dan. B zaten müsbətdir. Nəyə vuranda 0-dan kiçik alınır? Mənfiyə vuranda. Demək ki, C də mənfidir. Yenə də bunların üçünün də işarəsini tapdıqsa, variantlara bir-bir baxıb yoxlamaq olacaqdır. Bayaqçı söhbətə gəldik, çıxdıq. Məqsəd B-ni tapmaq idi zaten. Keçirik növbəti sualımıza. 16-cı sual. A mənfi 1-dən kiçikdir. Ən böyüyünü tapın. Yaxşı olar ki, elə bunun yerinə mənfi 2 qoyub yoxlayasın. Mənfi 1-dən kiçik ədəd A neçədir? Mənfi 2. Aparaq variantlarda hamısının yerinə A-ların yerinə mənfi 2 qoyaq. A məndə. Birinci daha doğrusu. Bəkili variantlarda qoyaq. Bir də niyə burada qoyaq? Eyni şeydir də. Mənfi 2 üstü 5, mənfi 32 deməkdir. Mənfi 2-nin kubu mənfi 8 deməkdir. Mənfi 2-nin kvadratı 4 deməkdir. Mənfi 2-dir bu. Səni bunu aşağıda silin. Mən A-nın yerinə mənfi 2 qoyuram. Mənfi 2 üstü 4, müsbət 16 deməkdir. Hansı ən böyükdür? Ən böyüyü tapın. Variantlarda ən böyüyü A variantıdır. Aydın oldu mu? A-nın yerinə mənfi 2 qoyanda, A-nın yerinə mənfi 2 qoyanda. A kvadrat necə başa düşürüz bilirsiniz mi? A kvadratını mənfi 2-nin kvadratı kimi başa düşürük. Mənfi 2-nin kvadratı belə başa düşmürük. Xeyr. Mötərizdə kvadratı kimi başa düşürük. Kubunda zaten qüvvət təhdisə cavab mənfi eləyir deyə. Hansı ən böyükdür A variantı. A-nı yerinə yenə də nə qoyuruq? A-nı yerinə mənfi 1-dən kiçikdir, mənfi 2 qoyuram. Soruşur ki, hansı ən kiçikdir? Baxın, mənfi 2-nin kubu normalda mənfi 8 eləyir. Qabağındakı mənfi onu müsbətləşdirir, müsbət 8. Mənfi 2-nin üstü 4. Normalda eləyir neçə? Müsbət 16. Qabağındakı mənfi onu mənfiləşdirir, mənfi 16. Qabaqda mənfi var, A özü də mənfidir. Bu, müsbət 2 deməkdir. Mənfi 2-nin kvadratı eləyir neçə? Müsbət 4. Qabaqda mənfi onu mənfiləşdirir. Mənfi 2 üstü 5, mənfi 32 eləyir. Qabaqdakı mənfi mənfini silir, olur müsbət 32. Hansı ən kiçikdir? Bunların içində ən kiçik olan mənfi 16-dır, yəni B variantı. Aydın oldu. Qabaqdakı mənfi nəzərə alaq, diqqətli olaq. 18 nömrəli sual. Hansı doğrudur? A, B-dən böyükdür, B-dən müsbətdir. Bəlkə bunu çarpaz vıraq həll eləyək. Çarpaz vıraq bunu A plus B bərabərdir. C vırılacaq B-yə də. B-si belə çarpaz vırsaq daha da çətinləşir. Yox, daha da işli olmadı. A, B-dən böyük, B-də 0-dan böyükdür. İstənilən qiymət qoyub yoxlaya bilərik o zaman. Hə? 0-dan böyük 1 qoy, 1-dən böyük 2 qoy. Apar qoy, C bərabərdir. 2 topla 1 bölünsün 1. C bərabərdir. 2 topla 1, 3. 3 də 1 bölündə 3. Və yaxud da 5 qoysaq. Hər zaman o zaman nə olur? Hər zaman 3 alınmaz. Yox, hər zaman 2-dən böyük ədəd alınır. Yəni, deyək ki, B-ni yerinə 1 qoydum da, A-ni yerinə 1,2 də qoya bilərəm də, düzdür mü? 1,1 də qoya bilərəm. Misal üçün, A-nın yerinə qoyaq 1,1,
B-ni yerine koyduk 1. Aparaq yoxlayaq. C beraber olacaq. 1 tam onda 1 topla 1 bölünsün 1. O da oldu. 2 tam onda 1 topla. 2 tam onda 1'i 1'e bölündü. 2 tam onda 1. Yani bir çıxır ki C her zaman 2'den böyük alınacaqdır. Böyük ədədlər qoysa daha da böyük alınacaq zaten. Bir yanaşma budur. Ədəd qoymaqla seçmə üsulunu həll eləmək. İkinci cür necə yanaşa bilərik baxaq. C bərabərdir. A'nı B'ye bölərəm. A bölünsün B. Topla, yəni sürəti mərkəzə bölərəm. B'ni B'ye bölərəm 1. A B'dən böyükdürsə, baxın bu yazılışda. A B'dən böyükdürsə, A'nı B'ye bölündə hər zaman 1 tam düşəcək. Yəni C bərabərdir. A'nı B'ye bölündə 1'dən böyük ədəd düşəcək. Mütləq birdən böyük ədəd düşəcək. Birdən böyük ədədin üstünə bir gələndə də canlı cavab mütləq 2-dən böyük alınacaqdır. Bu hər zaman birdən böyükdür. A bölünsün B. Niyə birdən böyükdür? Çünki A B-dən böyükdür. Sürət mərkəzdən böyüksə alınan kəsir ən azından birdən böyükdür. Birdən böyük ədədin üstünə bir gələndə 2-dən böyük alınacaq. C bərabər 2 tam nə qədərsə. Və yaxud da 3 tam, 4 tam, 5 tam misal üçün A-nı yerinə 10 qoyub B-ni yerinə 2-də qoya bilərsiniz də. Yəni nəticə hər zaman 2-dən böyük olacaq. Yəni Y variantına görə nəticə hər zaman 2-dən böyükdür. A ilə B-ni bir-birindən kəskin fərqləndirsən daha da böyüyür. Yəni D hər zaman doğru deyil, A hər zaman doğru deyil. Zaten C heç vaxt doğru deyil, 0 ilə 1 arasında olmur. B də doğru deyil, bu formada seçməklə eləmək olur. C bərabərdir 3 hallardan biridir. Amma hər zaman doğru olan 2-dən böyük olan variantdır. 19-cu sual A müsbət B mənfət etdirsə hansı ən böyükdür? A müsbət B mənfət etdirsə hansı ən böyükdür? Müsbət mənfiyə varanda bu mənfət etdi. Mənfət etdən müsbət etdə çıxanda bu da mənfət etdi. Sürət müsbətdir. Məxrəc mənfət etdi. Müsbəti mənfiyə böləndə 0-dan kiçikdir. Bu da mənfət etdi. Sürət mənfət etdi. Məxrəc müsbət etdi. Mənfi müsbətə böləndə bu da mənfət etdi. Belə çıxdı ki, B, C, D, Y variantları mənfət etdərdir. Bir dənə A variantı müsbət etdi. Doğru cavab A variantı. Niyə? Müsbət çıx mənfət etdi. Məsələn, bir dənə rəqəm seçək. 6, bu da mənfi 2. 6 çıx mənfi 2. Mənfi 2 bölünsün 3. Oldu 6 plus 2 bölünsün 3. Yəni 8 bölünsün 3. Gördünüz mü? Bu həmişə müsbət ədəddir. Yəni variantların hamısı mənfidir. A hər zaman müsbətdir deyə. A digərlərindən həmişə böyükdür. Niyə müsbət ədəd, mənfi ədəddən həmişə böyükdür? Çünki B müsbətdir, N mənfidir. N müsbətdir, N mənfidir. Hansı qiymət ən kiçik olar? O zaman belə deyək. Hansı ən kiçik olar? Variantların işarəsinə baxaq. Bu müsbətdirsə, bu mənfidirsə, bunların hasil mənfidir. Qabağında mənfi müsbətləşdirir. Bu sıfırdan böyükdür. Müsbət ədəddən mənfi ədəd çıxanda nəticə müsbətləşəcəkdir. Bu da sıfırdan böyükdür. M çıx N yenə müsbət ədəddir. Sürət müsbət ədəddir. Məxrəc müsbətdir. Nəticə sıfırdan böyükdür. Burada da sürət müsbət idi. Məxrəc müsbət idi. Sıfırdan böyükdür. Yenə M çıx N. Baxın. Müsbət ədəddir. Zaten M özü də müsbət ədəddir. Sıfırdan böyükdür. Amma N çıx M mənfət ədəddir deyə sürət mənfi, məxrəc müsbət, mənfi müsbətə bölündə mənfidir. Hansı ən kiçikdir? Mənfi olan. Variantların hamısı müsbət ədəddir. A variantı mənfət ədəddir deyə mənfət ədəd müsbətlərdən hər zaman kiçikdir. Yerinə qiymət qoyub da yoxlaya bilərsiniz. 21-ci sual. A, B, C ədədlərinin ədəd ortası 16-dır. Yəni A topla B topla C bölünsün onların sayı 3. Bərabərdir 16-ya. D və Y-nin ədəd ortası isə 11-dir. D və Y, yəni 2 nəyəndə D topla Y bölünsün 2. Bərabərdir 11-ə. Çarpaz vursam A 3-dən ədədin cəmi. Yəni A plus B plus C 48-dir. Bunda çarpaz vursam D topla Y isə 22-dir. Bizdən A, B, C, D, Y, yəni 5 ədədin ədəd ortasını soruşur. 5 ədədin ədəd ortasını necə taparlar? A plus B plus C üstə gələk D topla Y bölünsün neçə onların sayı. Bizdən bunu soruşur. Bunu yerinə nə qoyacağım? A plus B plus C-nin yerinə nə qoyacağım? 48. D topla Y-nin yerinə qoyacağım? 22. Bölünsün 5.
Bu eləyər 6, 70. 70 bölünsün 5 cavab eləyər 14 D variantı. Ədəd orta onların cəminin sayına nisbətidir. A və B ədədlərin ədədi ortası 8-dir. Yəni A plus B bölünsün 2 onların sayına nisbəti 8-dir. Onda belə çıxış A ilə B-nin cəmi 16-dır. C, D və Y yəni C topla D topla Y bölünsün 3 onların sayı 3-dür. Böləndə 28 çarpaz vuranda C topla D topla Y 3 vurulsun 28 24, 6, 7, 8, 84'dür. Yani çarpaz veren de 3 var 28. A, B, C, D, Y. 5 adetinin ortasını soruşur. Yani A topla, B topla, C topla, D topla, Y. Bölünsün neçə? 5'ə. A topla, B topla, C'nin yerinə koyacağım. Yox, tersine. Bir saniye. A topla, B topla, C'nin yerinə koy. A topla, B'nin yerinə koydum 16. C topla, D'nin yerinə C topla D topla yeni yeni koyduk 84 bölünsün 5 onların sayı 5'dir çünkü demeli eləyər bu 90 yox 100 100 bölünsün 5 cevab olar 20 D variantı 18 kız 22 oğlan olan sinifin şagirdlere imtihan verdiler kızların ve onların imtihanında aldığı qiymətlərin ədəd ortası uyğun olarak 30 ve 25'dir 18 dənə kızın ədədi ortası, qiymətlərin ədədi ortası 30'dur. Biz nə deməkdir bu? 18 dənə qızın yaşda x 18 nə deməkdir? Birinci qız topla, ikinci qız topla, üçüncü qız topla nöqtələr, topla 18-ci qız. 18 dənə qızın yaş ballarının cəmi bölünsün onların sayı, yəni 18 bərabərdir 30-a. Başa düşə bildikmi? X 18 nə deməkdir? Y 18-də olanlar olsun, y daha doğru 22 dənə oğlan, 22 dənə oğlanın yaşlarının, imtihanlarının, ballarının cəmi bölünsün onların sayı, yəni 22 olanların sayına nisbət bərabər də 25-dir. Bütün sinifin imtihanda aldığı ədədi ortanı soruşur. Bütün sinif neçə nəfərdir? 18 qız topla 22 oğlan. Elədimi 40 nəfər? Bizdən soruşur, sinif, yəni 40 nəfərin ədədi ortasını, yəni bunun adı S40 olsun. Olar. S40 yani sinifdəki 40 nəfərin ədədi ortası. S40 bölünsün şagirdlərin sayı 40 nəfərdir axı. Bizdən bunu soruşur. Sinifdəki 40 nəfər şagirdin balını necə tapa bilərəm? 18 dənə qızın ədədi ortası 30-dursa, onda 18 dənə qızın yaşı bərabərdir, imtahandakı balı bərabərdir. Say vurulsun, yəni çarpaz vurulsun 18-30-a vurulacaq, düzdürmü? 18 vuracaq 30-a. 18 vurulsun 30. 18 tane kızın topladığı balların cəmi de bu. 22 tane oğlan ədədi ortası verilibdir. Y 22 isə oğlanların topladığı balların cəmi. Çarpaz vurulanda 22 vurulacaq 25'e. Onda S40 ne deməkdir? Sinifdəki 40 nəfər şagirdin imtihan balları. Yəni 18 tane kızın və 22 tane oğlanın yığdığı balların cəmidir. Bizdən bunu soruşur. X18'in yerine koyacağız. 18 tane kızın yerine balın yerine oldu 30. 22 tane oğlanın yığdığı balın yerine koyacağız. 22 vurulsun 25. Bölünsün neçə? 22 vurulsun 25. Bölünsün 40'a. Her bir həddi 5'e bölə bilərəm. Vuruqların her birini 5'e ixtisarlayacak ki biraz ədədlər barazalaşsın. Onlar. Məsələn 30'u 5'e böləndə olacaq 18 vurulsun 6. Vuruqlardan birini bilməlisiniz. 22 ilə 25-dən 25-i 5-ə böləndə olacaq 22 vurulsun 5. 40-da 5-ə böləndə 8. Biraz daha balacalaşdı mı? Məsələn, hər birini 2-yə də bölə bilərikmi? 18 2-yə bölünür də 9 vuraq 6 olacaqdı. 22 2-yə bölünür də 11 vuraq 5 olacaqdı. 8-də 2-yə böləndə 4 qaldı. Yəni 54 topla 55 bölünsün 4 oldu 104 düz mü? Yok 109 5 5 10 bu da 9 109 bölünsün 4 104'e bölünür 25 26 27 tam 4'te 1
37 tam %25 Y variantı. Yani bu hissənə çatandan sonra bu hissənin özünüz də bir başa hesablayıb 40'a bölə bilərsiniz. Rəfutdan, nə bilim, sürətdən onu ortaq vuruq çıxardıb eləyə bilərsiniz. Hesablaması artıq sizlikdir. Əsas məsələnin məğzini başa düşmək. Növbəti sualımız 24 nömrəli sual. Ədədləri müqayisə edin. Biz ədədləri kvadrata yüksəldib də müqayisə edə bilərik. Düzdür mü? Yəni, tutaq ki, 3 kökdə 2 mi böyükdür? Nə bilim, 2 kökdə 5 mi böyükdür? Örnək üçün çox sadə bir nümunə verirəm. Bunu kvadrata yüksəldirəm. 3-ün kvadratı 9, bunun kvadratı 2 və 18 eləyir. Bunun kvadratı 2-ün kvadratı 4, bunun kvadratı 5 eləyir. 4-ü 5-ə 20 eləyir. Deyirəm ki, bu böyükdür. Yəni, 20 böyükdür 18-dən. Və yaxud da 2 kökdə 5 böyükdür 3 kökdə 2-dən. Yəni, bir ədəd digər ədəddən böyükdürsə, söhbət müsbət ədəddən gedir. Bir ədəd digər ədəddən böyükdürsə, onun kvadratı da ondan böyükdür. Yəni, biz kvadratı yüksəldikdə müqayisə eləyə bilərik. Və yaxud da 10, 7-dən böyükdürsə, onun kvadratı da 7-nin kvadratından böyükdür. Aydın oldu. İndi bu sualdakı ədədləri biz kvadrata yüksəldib müqayisə eləyəcəyik. A ədədini hələ ki, bir balaca sadələşdirirəm. 3 ortaq vuruq çıxardıram. Kökdə 2 topla kökdə 3. B zaten sadələşmir. Kökdə 89-dur. C də 9, tam onda 4-dür. Biraz yəni bir balaca çətinliyi olan sualdır. Bunlar kvadratı yüksəldəcəyik. Gəlin biz A kvadratını tapaq. A kvadratı bərabərdir. 3-ün kvadratı 9 vuraq. Kökdə 2 topla kökdə 3-ün kvadratı. A plus B-ni mötərizə kvadratlaşdırırsınız. Birincinin kvadratı topla birinci ilə ikincinin hasilinin 2 misli. 2 kökdə 6. Onların hasilinin 2 misli. Topla ikincinin kvadratı 3. Birbaşa yazmıram ki, daha aydın olsun. Yəni, nəticə oldu 9 vurulsun. 5 topla 2 kökdə 6. Bu da oldu 45 topla. Vurub açıram. 18 kökdə 6. 18-i də içəri salaram. 45 topla 18 kökün altına girəndə 324 kimi girir kökün altına. 324-ü vurursuz 6-ya. 1944. Düz mü vurdum? 324-ü vurdum 6-ya. 24, 13, 13, 14, 18, 19, 20, 21. Yox, 18, 19. Düzdür, 1944. Deməli, aydın oldu. Vur başladım. 18 saldım içəri. 45 topla. 36'da 1944. A kvadratının nəticəsidir bu. B kvadratı çox rahatdır. B-nin kvadratı yüksəldirəm. 36'da 89'un kvadratı. Elə 89. C kvadratı 9 tam 14 kvadratı yüksəldirəm. Sanki 94 kvadratı yüksəldirsiniz də. 94-cü kvadratı yüksəldirsiniz. 4-ün kvadratı 16. Bir yadda 4-9'un hasilinin 2 misli eləyər 72. Bir də yaddan 73. 3 yazıram 7 yadda. 9-un kvadratı 81. 7 yaddan 88. 88, 86, 80, 8 tam daha doğrusu 36. İki ədəd cəmin kimi kvadratı yüksəldirdik. Yəni onu videodan sonra yenə deyərim daha doğrusu. Bu sualdan sonra deyərim necə elədiyi onu. Yəni 94-ün kvadratını sadəcə vergül ayırdıq. Aydın olduğu görünür ki, 80 C B-dən böyükdür. Daha doğrusu kiçikdir. 88-dən 36, 89-dan kiçikdir. Yəni rahat-rahat görünür ki, C kiçikdir B-dən. Düzdür. Qaldı biz B-lə A-nı müqayisə eləmək. B-lə A-nı müqayisə eləyə bilərik. Bunun 44 silsəm. Yəni bunun 44 silsəm. Gəl bunun 44 azaldaq da. Bunun 44 faiz azaldırıq. Yəni 89-u 44 azaldı. 45 daha doğrusu. Eləcək neçə? 44. Yəni hər ikisini elə bir ki, nə edim? Hər ikisini 45 faiz azaltdım. Bunun 41-ci A-nın 45 faiz azaldığında 45 faiz azaldığında 1944 qaldı. B-nin 45 faiz azaldığında sadəcə 44 qaldı. 44-də kök altında necə yazaram? Kök altında 1936. 44-ün kvadratı. Yəni 44 kök altında 1936 deməkdir. Sizcə hansı böyük oldu?
A böyük oldu. Elə mi? 1944-1946'dan böyük. Lab təvəllüdə oxşuyor bu. Ve ne oldu? A B'den de büyüymüş. 44 kvadrat yükseldi, köşün altında yazdım. Yani onu köş altında 100 yazırıq. 7'ini köş altında 49 yazmırıq mı? 44 de köş altında 1936 yazdım. 44'ün kvadratıdır. Aydın oldu mu? B de A'dan çiçekti o zaman. A büyüktü, B büyüktü, C. Veyahut da C çiçekti, B çiçekti, A var, D var yani. Geldik bayağı dediğim örneğe. Sonu 5'den kurtaranların kvadratı var. Bir de normal eden kvadratı. Sonu 5 ile kurtaranlar. Əlavə örnek verin. Belki çok lazım olur size. Misal için 25'in kvadratı, 35'in kvadratı, 65'in kvadratı, 85'in kvadratı. Aynı oldu mu? Necə edilir? 5'in kvadratı 25. Aralı yazırsan, içini özündən bir vahid böyüye. Yəni 3'ə vurursan, 2 dəfə 3'ün 6. 625. 5'in kvadratı 25. 3'ü özündən bir vahid böyüye. Yəni 4'ə vurursan, 12. 1225. 5'in kvadratı 25. 6'ını vuracağım neçəyə? 7'ye. 6 7'nin 42. 4225. 85'in kvadratı. 5'in kvadratı 25. 8 vuracağım neçəyə? Özündən bir vahid böyüye. 9'a. 8 dəfə 9'un 72. 7225. Aydındır. Yəni, üç rəqəmlilərdə işə yarayır. Misal üçün, deyək ki, 105'in kvadratı. 5'in kvadratı 25. Onu vuracaqsan, özündən bir vahid böyüyə. Yəni, onu özündən 11'ə vuracaqsan. Olacaq neçə? 110, elə mi? 110. 11.025. Yəni, üç rəqəmlilərdə işə yarayır. İnanmıram, üç rəqəmlilərdən kvadratı hansı sualda qabağınıza çıxsın. Lazım olmuyor. Yəni, iki rəqəmlilər daha çox. Bu, ancaq sonu 5'dən qutaranlara aid. Bəs normal istənilən kvadratını, istənilən kvadratını iki dəfə cəmi kimi açırıq. Nümunə üçün 17-nin kvadratı. Yəqin ki bunu bilirsiniz. 7-nin kvadratı 49. 9 yazıram. Elə bil ki sağdan sola doğru gedirəm. 17-yə 1 və 7 kimi baxıram. Sanki 1 topla 7-nin mötərizə kvadratıdır. Başa düşə bilirsinizmi? 1 və 7-nin mötərizə kvadratıdır. 7-nin kvadratı 49. 9 yazıram. 4 yazıram. Birlə 7-ni bir-birinə vurub yuxarıdakı 2-yə vurursan. Bir dəfə 7-ni 7 2-yə vuranda 14. 4 də yaddan 18. 8 yazıram 1 yadda. 1-in kvadratı 1, bir də yaddan 2. Aydın oldu. Başqa örnək verim. 28-in kvadratı. 8-in kvadratı 64. 4 yazıram 6 yadda. 2 ilə 8-i bir-birinə vur, sonra 2-yə vur. 2 dəfə 8-in 16, 2-yə vuranda 32. 6 yaddan 38, 8 yazıram, 3 yadda, 1-ci ədədin kvadratı, yəni 2-nin kvadratı 4, 3 yaddan 7, 784. 39-un kvadratı. 9-un kvadratı 81. 1 yazıram, 8 yaddan, unutmayaq. 3-dən 9-un 27, bir də 2 misli, 54. 3 dəfə 9-un 27, bir də 2 misli, 54. 8 yaddan nə eləyəcəkdi? 62, elə mi? 2 yazıram 6 yadda. 3'ün kvadratı 9, 6 yaddan 15. 1521. İstənilən ədəd üçün keçərlidir. Amma yəni son 5-dən qutaranlar ayrıdır, amma bu bütün ədədlər üçün keçərlidir. Bayaq 44'ün kvadratını gördünüzmü tapdıq? 44'ün kvadratı. 4'ün kvadratı 16, 1 yadda. 4'ü vur 4'ə, bir də 2-yə vur. Eləcək 32, bir də yaddan 33. 3 yazıram 3 yadda. 4'ün kvadratı 16, 3 yaddan 19. 1936 bəlidir tapışıq. Bunlar yadda qalanlarında bunlara yəqin ki fikir vermişsiniz. Belə 25-ci sual bir bağlıca ağır sualdır. Köhnə topulda bu sual ulduzu sualdır. Sanmıram qəbula və ya buraxışa inanmıram gəlsin. Biz eləyək. Maraqlı olanlar üçün eləyə bilərik. Deməli bizə deyir ki A verilibdir. A necə verilibdir? 3-cü dərəcədən kökdə 5 topla 3 kimi. Dərəcəsini 2-yə vururam. Yəni dərəcəsini 6-ya gətirirəm hamısının. 6-cı dərəcədən 2-yə vuranda vurduğun 2 kök 6 ifadənin qüvvəti olur. Yəni 25 olur. 5-in kvadratı 25. 6-cı dərəcədən 25 topla 3 qalıb yerində.
B ədədi zaten 6. dərəcədən verilmişdir. 4 vurulsun 6. dərəcədən kök altında 5. C necə verilibdir bəs? 4 vurulsun. Dərəcə 3'dür. 2'ye vuracağım. Olacak 6. dərəcədən. 2'ye vurdumsa kök altı faydanı 2. qüvvətə yüksəltməliyəm. Yəni 9. Rahat rahat görmək olur ki, B ədədi C ədədindən böyük yoxsa kiçikdir. 4'lərə fikir verməsəniz, 6. dərəcədən 5, 6. dərəcədən 9'dan kiçikdir. Yəni rahat rahat görmək olur ki, B kiçikdir C'dən. Bu nə deməkdir? B çıxılsın. Daha doğrusu C'ni sol tərəfə keçirdin. B çıxılsın C kiçikdir 0 deməkdir. B çıxılsın C 0'dan kiçikdir. Yəni 4 doğrudur. 4 doğrudursa bizdən doğrunu soruşur. Doğru cavab ya B'dir ya da C'dir. Başa düşə bildik mi? 5-ciyə baxın. B çıxsın C müsbət ədəddir. Zaten B çıxacağının biz mənfi olduğunu tapmışıq deyə. O zaman harada 5 varsa B çıxıcı müsbət ədə ola bilməz axı mənfi olduğunu tapmışıq. Harada 5 varsa silin geçsin. Yəni bunlar mümkün deyil doğru cavab olsun. Qaldıq 1 və 3-ün arasında. 4 hər ikisində var. 1 və 3. 1-ə baxırıq. 1 nədir? A çıx B-dir. 3 nədir? A çıx C-dir. Biz A-nın B-ni rahat müqayisə edə bilərik. Niyə? Çünki A ədədi 6-cı dərəcənin kökdə 25, 5-in qüvvətidir. Topla 3. B isə 4 vursun 6-cı dərəcənin kökdə 5. Yenə bu kökdə 5-in 6-cı dərəcənin kökdə 5 var bunun içində. Burada da var. Amma burada 3-ün qüvvəti deyə bunlar müqayisə etmək çətin olacaqdır. Yəni, 1-i müqayisə eləyəcəm. A çıx B fərqinə baxacağım. Əgər 1 doğru olsa, doğru cavab B-dir. Doğru olsa. Əgər 1 səhv çıxsa, cavab C-dir. Aydın oldu. Zaten 1-nin 3-ün arasında qalmışıq. A-nın B-ni müqayisə eləməliyik. Artıq B-nin C-dən kiçik olduğunu bildik deyə bunu burada yazıram. Aşağı hissəni silirəm ki, bizim yerimiz bizə çox yer lazımdır biraz. Devam edelim. Demek biz A çıx B fərqini axtarırıq. Müsbətdir yoxsa mənfi. Bərabərdir. A'mız nədir bizim? 6-cı dərəcədən kökdə 25 topla 3 minus B. B nədir bəs? 4 vurulsun 6-cı dərəcədən kök altında 5'dir. Bunu xəyalən ədəddə də bunu x kimi ifadə eləsək sizə bu x kvadrat deyil mi? X dediyim şey diqqətli olaq x dediyim şey 6-cı kök altında 5 demək istəyirəm. Onda bu x kvadrat olacaq, düzdür mü? 6-cı kök altında 5 x demiş isə, bu 25 x-in kvadratı olacaqdır. X kvadratı 6-cı kök altında 5-in kvadratı topla 3 minus 4 vur x minus 4 x. Bu da kvadrat təmini oxşadı. Gəlin baş əmsalından, ikinci əmsalın yerində doğru yazaq. X kvadratı minus 4 x topla 3. Hətta bu kvadrat təmini kimi yanaşsaq buna, bunun kökləri də bəllidir. Köklər cəmi 4 vektorinə görə hasılı 3-dürsə, bunun kökləri tənli kimi yanaşıram. Köklər 1 və 3-dür mü? Cəmi 4, hasılı 3. Bəli, 1 və 3-dür. Vuruqlarından ayırsam, x minus 1 vurulsun, x minus 3 kimi vuruqlarına ayrılır. Biz x-in nə olduğunu bilirik. Bu bizə artıq lazım deyil köklər. X-in nə olduğunu bilirik. Gətirək yerinə qoyaq. X nədir? 6-cı kökdə 5. 6-cı dərəcədən kökdə 5 minus 1 vurulsun. 6-cı dərəcədən kökdə 5 minus 3. Görək, bu hasil necədədir? Müsbət yoxsa mənfi? Bax, rahat rahat edən diqqətən də bu fikirləşin. 6-cı dərəcədən kök altında 1 təbii ki 1 eləyir. 6-cı dərəcədən kök altında 64 isə 2 eləyir. Bu 2 üstə 6 deməkdir. Yəni, 6-cı kök altında 5 1-dən 1 balaca böyükdür. 6-cı dərəcədən kök altında 1 1-dirsə 5-də 1 tam nə qədər ədir? 6-cı dərəcədən kök altında 5-in necə bir ədəd? 1-dən 1 balaca böyük olduğunu bildikdə, düzdür mü? 1,2 kimi, 1,1 kimi. O zaman bu fərq necə ədəddir? 1,2 çıx 1 sanki. Müsbət ədəddir. 6-cı kök altında 5, 1 ilə 2-nin arasındadır, düzdür mü? Çıx 3, mənfi ədəddir. Müsbəti mənfiyə vuranda nə edəcək? Mənfi edəcək. Başa düşə bildik mi? O zaman A çıx B'nin ən sonu nə aldıq? Ən sonda mənfi olduğunu aldıq. A çıx B kiçikdir sıfırdan.
O zaman bir doğru çıxdı. Bir doğru çıxdısa bir ilə dörd doğrudur. Yəni D variantı doğrudur. Aydın oldu. 26-cı sual. N ədədinin cəmi ədədi ortası 0,6-dır. N ədədinin cəmini necə yazsam? XN. N ədədinin cəmi deməkdir. M ədədinin ədədi ortası. M isə M ədədin cəmi demək. M dənə ədədin, M sayda ədədin cəmi deməkdir. N ədədin ədədi ortası 0,6-dırsa, o deməkdir ki, xn, yəni n sayda ədədin cəmi bölünsün onların sayı, yəni n, bərabərdir 0,6-ya. M ədədin ədədi ortası, yəni ym bölünsün onların sayı, yəni m bərabərdir 1-ə. Çarpaz vursam, n sayda ədədin cəmi xn bərabərdir 0,6n-ə. Bunu çarpaz vursaq, bunu ym də xn də deyə bilərdik, fərqi yoxdur. M sayda ədədin cəmi bərabərdir m vurulsun 1-ə, yəni m-ə, m 1-ə vurulacaq çarpaz. N plus m sayda ədədin ədədi ortası isə 0,76-dır. N plus m sayda ədəd, yəni artıq n sayda ədədin ədəd ortası var da bizdə. Daha doğrusu n sayda ədədin cəmi var da bizdə. Xn topla ym. N sayda ədədin cəmi ilə m sayda ədədin cəmi bölünsün onların saylarının cəmi bərabərdir 0,76-ya. Aydın oldu. Xn'in yerine koyacağım. Bu da bizde var zaten. Xn'in yerine koyacağım. 0,6n topla ym'in yerine koyacağım. Sadece m bölünsün m plus n beraber de 0,76'ya. Çarpaz vursam 0,6n topla m beraber de 0,76m topla 0,76n'e. Bu 0,76m'i bu m'in yanına çıxdırsam m çıxırsın 0,76m. Bu 0,76n qalsın yerində. 0,6n'i bu tərəfə keçsəm çıx 0,6n eləyər. M-dən 0,76 çıxanda 1m-dən çıxırsan da 0,24m. Bundan da çıxanda 0,16n qalar. Düzdür. Sağ və solu 100-ə vursam 24m, 100-ə vursam 16n eləyər. 8-ə ixtisarlasam 8-ə ixtisar 3m bərabərdir 2n qalar. Buradan m 2x-dir, n 3x-dir. Yəni m 2-nin mislidir, 2x-dir. N də bərabərliyin doğru olması üçün belə olmalıdır da. N də 3-ün mislidir, yəni 3x-dir. Soruşur bizdən m plus m-in ən kiçik qiyməti. Onda x 1 olmalıdır ki, cəm ən kiçik olsun. Onda m plus n olacaqdır. X-i yenə 1 qoysanız, 2 topla 3, cavab 5 olacaqdır. Ən böyük qiymətini soruşa bilməz, burada ən kiçik qiymətini soruşa bilər. Bir sualdır, burada köhnə toplumun deyəsən, ulduzlu sual olmalıdır. On beş ədədin ədəd ortası 7,2-dir. Nə deməkdir? 15 ədədin cəmi x 15, yəni 15 dənə ədədin cəmi x 1, x 2, x 3, x 4 o formada 15 dənə ədədin cəmi bölünsün onların sayı bərabərdir 7,2-yə. Bu ədədlərin cəminin altda bir hissəsini tapın. Çarpaz vuranda x 15 bərabərdir mi? 7,2 vurulsun 15-ə. X 15 nə deməkdir? 15 ədədin cəmi deməkdir. Bizdən də elə cəminin altda birini soruşur da, yəni 7,2 vurulsun 15-i vuracam altda 1-ə. Cəmin altda bir hissəsini soruşur. Burada da 6-nə ixtisar getdi. Burada 1, 7,2 6-ya bölündə 1,2 qalır. 1,2 vurulsun 5. 5, 6 eləyə cavabımız. 20 ədədində durdası 8,4-dür. Yəni x 20, yəni 20 ədədin cəmi bölünsün onların sayı bərabərdir 8,4-ə. Çarpaz vursam 20 dənə ədədin cəmi bərabərdir 20 vurulsun 8,4. Bu ədədin cəminin 8-də 1 hissəsini tapın. Yəni ki, cəminin 8-də 1 hissəsi nə deməkdir? Bunların cəmini 8-də 1-ə vurmalıyıq. Zaten bunların cəmi x 20 deməkdir. 20 vurulsun 8,4. Vurulsun 8-də 1-ə.
8-də bölünür deyəsən, yoxsa bölünmür. 4-ə ixtisar keçsə 2, 4-ə ixtisar keçsə 5. 8.4-də 2-yə bölünür. 4.2, 5 vurulsun, 4.2. 10, 20, 22. Cavab olar 22. 29 nömrəli sual. 4 ədədin ədədi ortası 16'dır. 4 ədədin ədədi ortası. Bu ədədlərə yeni bir ədəd əlavə etdikdə ədədi orta 14 oldu. Elə bunu ABC ilə göstərim də olar mı? ABC topla deyə. 4 ədədin ədədi ortası azdır deyə yazıram. Bölünsün 4. Onların sayı bərabərdir 16'ya. Onda A plus B plus C plus D bərabərdir 4 plus 16 64. Bu ədədlərə yeni bir ədəd əlavə etsək, ədəd orta 14 olurlar. Yəni, 4 dənə ədədin cəmi var da məndə artıq. A plus B plus C plus D topla 5-ci ədəd əlavə etdik. X olsun 5-ci ədədimiz. Bölünsün onların sayı 5. Bərabər oldu. Ədəd orta 14 oldu. Bərabər oldu 14-ə. Aydın oldu. Bu A plus B plus C plus D-nin yerinə qoyacağım. 64 qoyacağım. Artıq məndə var bu 64 cəmi var da. 64 topla x bölünsün 5 bərabərdir 14. Çarpaz vursaq 64 topla x bərabərdir 5 vurulsun 14 70. X də bərabərdir 6-ya əlavə olunmuş ədəd ilə x idi. O da 6 oldu. 30 nömrəli sual. 6 ədədin ədədi ortası 14'dür. 6 ədəd nə deməkdir? 6 dənə ədəd, yəni x1 topla x2 topla x3. Onda x6 yazıram. 6 dənədən cəmi bölünsün onların sayı bərabərdir 14. Çarpaz vursam 6 dənədən cəmi bərabərdir 6 vur 14. 84. X6 6 dənədən cəmi deməkdir. Yəni x1 topla x2 topla x3 topla x4 topla x5 topla x6. Bunların bu ədədlərdən birini çıxartdıqdan sonra ədəd orta 12 oldu. Yəni bu ədədlərdən birini çıxardanda sanki orada 5 dənə ədədin cəmi. Yəni x6 çıxılsın o A ədədi. 6 dənədə birini çıxdıq. Qaldı 5 dənə ədəd. Bölünsün onların sayı 5. Bərabər oldu ədəd orta 12. Bərabər oldu 12-yə. Aydın oldu. 6 dənə ədədin cəmindən birini çıxdıq. Çıxandan neçə ədəd qaldı? 5 dənə ədəd. 5 dənə ədəd dedi ya, sayına böləm. Ədəd orta 5-dir. Daha doğrusu sayı 5-dir deyə 5-ə böləm. Ədəd orta da 12-dir. Bərabərləşdirdim 12-yə. X6-ını yenə qoyacağım. 84 qoyacağım. 84 çıxsın o 5-ci ədəd. Bölünsün sayı bərabərdir 12-yə çarpaz vursaq 84 çıxsın A bərabərdir 5 dəfə 12-nin 60-a A da bərabərdir 84 minus 60 cavab olar 24 çıxarılmış ədəddə 24-dür bu qədər növbəti videolarda görüşmək ümidi ilə sağ olun